Herkese salam. Bugün obyektin arxasında mətn effektindən danışacağım. İlk öncə Premiere daxil oluruq və videonu seçirik. Və videonun istədiyimiz qismini seçirik. Bunun üçün klaviaturanın I və O düymələrinə basmağımız bəs edir. Yəni in və out, başlanğıc və bitiş. Biz bunu buradan da edə bilərik, gördüyünüz kimi. Və videonun timeline atırıq. Yazı bölməsinə daxil oluruq. Yazı bölməsinə daxil olmaq üçün File, New və Title. Buraya dəymək edə bilərsiniz. İstədiyiniz adı qoya bilərsiniz yazıya. Və yazını yazıb razmerini ayarlayırıq. Rəngi seçirik. Kölgə dəyərini artırırıq. Timeline'da yazını və videonu eyni qədər edirik. Və yazını seçib Effect Controls bölməsinə daxil oluruq. Oradan Opacity bölməsindən 3 alət görürük. Dairəvi, dördbucaq və qələm formasını. Mən buradan dördbucaq aləti ilə maskalayacağım. Siz istədiyiniz aləti seçə bilərsiniz. Və videonun tam başlanğıcına gəlirik. Gördüyünüz qismi maskalayırıq. Diqqətlə baxın. Və buradan başlanğıc nöqtəsini aktiv edirik. Ardıcıllığa diqqətlə baxın. Və gördüyünüz kimi maskaladıq. Və son nəticə. İzlədiyiniz üçün təşəkkür edirəm.